Fərdi mühafizə vasitələri və işçi geyimlərinin istehsalçısı sayəsində ilin şirkəti nominasiyası. Və bu nominasiyada qalib Cəbət Səfədi. Mükafat almaq üçün səhnəyə Cəbət Uniformun baş direktoru cənab Əsəd Nəsrullayev dəvət olunur. Bu tədbirin təşkilatına görə birinci növbədən Telman müəllimə və onun əməkdaşlarına öz minnətdarlığımı bildirirəm. Onlara Kaspen Yevropun klubun şərəfli işində onlara müvəffəqiyyətlər arzulayıram və bu zalda bugün oturan, iştirak edən bütün biznes nümayəndələrini, dövlət qurumlarının nümayəndələrini qarşıdan gələn yeni il münasibəti ilə təbrik edirəm, onlara da uğurlar arzulayıram. Bu gələn il daha da biznes üçün məhsuldar olsun, hamı üçün maliyyətli olsun və hamıya can sağlığı arzulayıram. Çox sağ olun, diqqətinizə də.